Videonu əlində saxla, qoy işləsin. Təki, başqası var mən. Deməli, dəyərli dostlar, çox hörmətli idarə heyətinin və Ali Məclisin üzvləri, bugün bizim növbəti tədbirimizdir, növbəti toplantımızdır. Dostlar, iştirak edənlər də var, etməyənlər də var. Yəni, yetər sayımız var. Tədbirimizi deməli, açıq elan edirəm və rica edirəm ki, Kəlbəcərimizin, Qarabağımızın uğrunda döyüşüb şəhid olan şəhidlərimizin ruhunu bir dəqiqə bir sükutla yaradır. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Ruhları şad olsun. Qazilərimizə uzun ömür, can sağlığı Allah diləyirəm. rəhmət eləsin. Bizim tədbirimizin əsas deməli gündəliyi qərar və tapşırıqların icra vəziyyəti, eyni zamanda təşkilati məsələ və bir də ictimai proseslərin müzakirəsi məsələsi. Sonda da cari məsələlərdə gələcəkdə görəcəyimiz işlər haqqında məlumat verəcəyik. Kim gündəliyin bu tərkibdə qəbul edilməsinin tərəfdarda qarşılıq səs versin. Əleyhinə bir tərəf yox. Qərar qəbul edildi. Mən, dəyərli dostlar, sizləri bir daha salamlayıram, sizlərə xoş gəldiniz deyirəm. Tədbirimizin açılışında mənə əsasən bir məsələni qeyd etmək istəyirəm ki, biz qərar və tapşırıqların icra vəziyyəti ilə bağlı keçən toplantımızda belə bir qərar qəbul etmişdik ki, Ağdərə yolunun açılışı və bir də portalların ləğvi ilə bağlı ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciətlər qəbul edək. Bir də insanlarımızın yeri dönəcək bu il Kəlbəcərdə 2024-cü ildə xeyli insanlarımız Kəlbəcərə dönəcək, orada tikinti işləri gedir və bir də həmin insanların dönüş prinsipi ilə, həmin o siyahıya düşən dostlarımızın, Kəlbəcərlərimizin haqqında məlumat öyrənmək və onların hansı halda bu siyahıya düşüblər və necə dönəcəklər, onların dönməsində hansısa bir problem varmı? Ağdərə yolunun açılışı ilə bağlı düzü biz bu qərarı qəbul etdikdən çox qısa bir zamanda deməli bizə məlum oldu ki, artıq Kəlbəcər Tərtər-Ağdərə yolu artıq açılıb. Bu yol açıldı, biz çox sevindik, çox alqışa layiq bir hal oldu. Portalın ləğvi ilə bağlı mən bir neçə tədbirdə belə çıxışlar eləmişəm, ancaq rəsmi müraciətimiz hələ ki olmuyor. Ancaq mən belə hesab edirəm ki, indi Elşən bəyin də səhədində problemi olması, mənim də biraz işlərimin çox olması ilə bağlı hələ ki bu müraciəti hazırlamamışdır. Yəni hazırlayıb, ünvanlayarıq yəqin ki qısa bir zamanda. Belə bir təklif də deməli olmuşdu ki, yaxın zamanlarda ölkədə parlament seçkilərinin gözləntisi ilə bağlı biz belə bir müzakirələr aparmışdıq ki, xüsusi hazırlıqlar getsin, biz hazırlaşaq. Düzdür, biz bir Kəlbəcərə Qayıdış İctimai Birliyi olaraq Azərbaycan Respublikasının ictimai birliklər və qeyri-hökumət təşkilatları haqqında qanuna əsasən rəsmən biz seçkidə iştirak edə bilməliyik. Bu bizim səlahiyyətimizdə deyil, ancaq bizim hər bir üzvümüzün səlahiyyətidir ki, hüququdur ki, bir vətəndaş kimi, bir Azərbaycan vətəndaşı kimi seçkilərdə iştirak etsin, öz namizədliyini versin və yaxud mənim Ədil bəyin namizədliyini istəyirəmsə mən verim. Həmin namizədimizi bir ayrı-ayrılıqda majoritar
seçki qaydası əsasında biz onu deməli seçki kampaniyasına yardımcı olaq, vəkil olaq, onu təbliğ edək və onun gələcəkdə seçilməsinə köməklik göstərək. Əsas bugün iclasımızın əsas deməli təklifi, əsas müzakirə mövzusu bu olacaq. Eyni zamanda Ali Məclisdə bizdə belə bir təklif səslənmişdi ki, bilmirəm, Ramiz bəy səsləndirmişdi, yoxsa Eldar bəy, bizim çox dəyərli üzvümüz Anar bəyin Ali Məclisə üzvlüyü ilə bağlı. Üzr istəyirəm, Anar bəy, Bəli. Anar bəy. Eldar bəy eləmişdi. Eldar bəy təklif. Ən azından Əziz bəy. İndi Anar bəyin, mən birinci Eldar bəyin təklifini səsə qoyuram ki, görün, təklif qəbul olunur, yoxsa olunmur. Biz Anar bəyin fəaliyyətini mən virtualda izləmişəm, doğrudan da hadisələrə münasibəti çox obyektiv, çox belə məntiqli, insanın bir davranış, əxlaq kodeksi var da, yəni bu insanın Anar bəyin davranışı, əxlaq norması, özünü aparma qaydası bizə doğrudan da imkan verir ki, biz Anar bəyi bu şərəfli mübarizə yoluna özümüzlə bir sıraya qəbul edək. Anar bəy də bizimlə bərabər Kəlbəcərə Qayıdış İctimai Birliyində Kəlbəcərimizin, Azərbaycanımıza ictimai proseslərində, qurulmasında, inkişafında, məcburi köçkünlərimizin öz doğma vətəninə qayıtmasında bizimlə birgə mübarizə aparsın və bizimlə həm fikir, həm yoldaş olsun. Eldar bəyin təklifini səsə qoyuram. Kim Eldar bəyin təklifinin, yəni Anar bəyin bizim Ali Məclisin üzvlüyünə qəbul edilməsinin, gəlin belə formül yox, ikisini bir yerdə səsə təklif verilir. Anar bəyin Kəlbəcərə Qayıdış İctimai Birliyinin Ali Məclisinin üzvlüyünə qəbul edilməsinin tərəfdarda xahiş edirəm səs versin. Deməli, Eyni zamanda da hər kəs Ali Məclisə sətirliyi fikrini bildirsələr daha yaxın. Şəhəri qaldırmaqla. Elşən bəy də Elşən bəy də fikrini bildirsin. yəni Anar bəyin haqqında əvvəlcə fikirləri soruşmalıdır. Mən o mərhələni keçdim, ancaq müzakirə edəyəm. Deməli, bəydən gəlir kəlqan. Virtualda Biz biz ona onu biraz ehtiyac yox. müzakirə eləmişik olardı. Yəni Anar bəyi hamımız tanıyırıq, qardaşı Anar bəy şəhid ailəsidir. Qardaşı Qarabağımızın azadlığı uğrunda döyüşlərdə şəhid olub. Elə bu bizə heç nəsiz bizə bir əsasdır ki, biz Anar bəy sıralarımıza qəbul Rəhmətliyin tərcümə halını şəhidlərə eşq olsun, şəhidlərə salam olsun. Biz dünyasını köçənə rəhmət deyirik yalnız. Amma onlar sağdırlar. Haqqın dərgahında sağdırlar. Əgər onlar ölməzlər. Deməli, çox özür istəyirəm. Azər Mikayılovun tərcümə halından maraqlansanız, onun hansı proseslərdən keçməsi, onun qəhrəmanlığı, dönməzliyi, üstə gəl deyir Naxçıvanda, deyir hər hansısa bir əməliyyatda, ermənilərə qarşı əməliyyatda deyilmiş ki, mən birinci olmam, mən qabaqda getməliyim, mən Kəlbəcərliyəm. eşq olsun. Gör, siz artıq deməli, cənnəti, Cənnəti elə bu dünyada qazanır. Yəni onu behləmişdir daha doğrusu, cənnəti də arzulamışdır. Ruhu şad olsun. Bəli. Allah Üzr istəyirəm. Allah doğmalarına, yaxınlarına səbir versin, vətən sağ olsun. Yəni biz bu şəhidlərimizin bütün Azərbaycanda nə qədər ictimai siyasi təşkilatlar var, geniş tədbirlərimiz var, hamısında şəhidlərimizin ruhu bir dəqiqəlik sükutla yad edilir, xatırlanır. Bu bir ənənə halına çevrilməlidir ki, artıq bizim şəhidlərimizin xatirəsi əbədiləşsin. Heç zaman unudulmaz. Bizdən sonraki gələn nəsillər də
bunu davam ettirsin ki bir de bizim yağlı düşmənlər bizim torpağımıza göz tikə bilməsin. Bəli, təşəkkür edirəm bu məsələni haqqında müzakirələr arası kimi sözü olacaqsa Anar bəyin haqqında söyləyəcək. Əgər indi demək istəyən varsa, Ədil müəllimdən sonra buyursun. İlşən bəy Ali Məclis Yoxdur. Qabaqdan da səsini də eşitdim. Hoş olar. Eşen Bey'in sesini eşitmek hoş olar bizim her birimiz için. Yani bu günləri Düzdür. gözəl bir insanın biz Ali Məclisə qəbul ediriksə, Ali Məclisin sədri də öz fikirlərini, tövsiyələrini, düşüncələrini bölüşmək. Yani- Yaxşı olardı ki, Elşən bəy sağ olsun fikrin belə çatdırdı. Anar müəllimdən Sözü verək Anar bəy, bu Anar bəy Hə. özü haqqında nəsə desin. bir Anar giriş, bəy, bir buyur. giriş verip yıl verməli. Hə, bir. Anar Bey'le ilk dəfə mən bu söhbəti eləyəndə Anar Bey də dedi ki, birincisi Ali Məclisin hər bir üzvünü gözəl, əziz, ziyalı, dəyərli insan olduğunu Anar müəllim qeyd elədi. Və dedi, Yelmar müəllimin rəhbərlik etdiyi bir ictimai birliyə böyük məmnuniyyətlə mən üzv olaram. Sevə-sevə. Çox Sevə-sevə üzv olaram. Bax o sözü, yəni bunu hər birimiz deyirik. Yəni burada məsəl üçün fərq qoymuruq. Düz deyildi, sədr söz onda yox. Burada məsəl üçün Qəzənfər müəllimin öz gözəlliyi, Hər kəsin öz yeri, öz dəyəri, bəli. funksiyası var. Bəli. Elə Elşən müəllim Ali Məclis sədri, məsəl üçün bünövrəsini qoyan, bu Bəli, cəmiyyətin, bu birliyin bünövrəsini qoyan. Bəli, Ramiz Abuşov, Allah hepimizin canını sağ eləsin. Və onun o başında oturan, rəhbərlik edən, bu cəmiyyətə rəhbərlik edən hər kəs tərəfindən sevilməsi daha gözəldir. Çox sağ olun. Allah can sağlığı versin. Bir əlavə edeyim, Ədil müəllim, şəhidlər haqqında. Yəni 3 əsr, yəni çoxdur ki, biz iki imperiyanın, iki işğalçının əsarət altındayıq. Azərbaycanımızı paramparça ediblər. Ancaq bugünkü günə, yəni bizim bax burada yığışmağımız o 3 əsrdən çox şəhidlərimizin o torpağa qonan qanı ilə o yerdə bitən bütün bitkilərdən tutmuş, heyvanlardan tutmuş. Yəni bütün bunların hamısının rolu var ki, bugünkü ruhlar, hamının o ruhlar bugün bizi burada vətənpərvər yetişməyimizə də, davam eləməyimizə də. Təsəvvür edin ki, 37-ci ildə bizim bütün vətənpərvər insanlarımızı Sibirin o ağaçlarında, Meşə Hüseyin Cavid tutmuş hamısına canında, yəni qırdılar ki, qutaracaq, amma qutarmadı. Niyə? Çünki bu vətən, bu millət, bu dövlət uğrunda canından keçən şəhidlər var. Onların ruhları, onların o torpağa olan qanları bizi yenə də vətənpərvər hisslərimiz, o torpaqdan içdiyimiz vaxtdan, içdiyimiz suyun vasitəsilə bizim qanımıza vurur. Sücəyət rəhmətlikdə deyir, torpağa o qədər qan tökülür ki, güldən, çiçəkdən də qan iyi gəlir. Allah rəhmət eylesin. Birləşib bəy, gör nə deyir. Südün üzünün nə qədər qaymağını yıxsan da yenə qaymaq gəlir. Hadi ha, Mümkün deyil. Təbii olaraq. Yəni bu millət qaymaqdır. Hər bir Anar bəy, bu sözüm var. Yəni bir iki kəlmə, nəsə demək istəyirsən. Çox sağ olun, Allah mən sizə minnətdarlıq bildirirəm. Həqiqətən də Eldar müəllim zəng vurmuşdu. Sonra Ədil müəllim demiş ki, bəs belə bir fikir var. Mən də dedim ki, o yerdəki Ədil müəllim deməli, orada Yelmar müəllim, Ramiz bəy. Yəni sizlərin hər biri, orada varsa mən onu necə, yəni ki, atqaz edə bilərəm, belə deyək. Allah canınızı sağ eləsin, əgər mənim özünüzdə layiqli bilmişsinizsə, bu sıralara dəvət eləmişsinizsə, mən də məcburam ki, onu eləməliyəm. Layiqsən, doğrudan. Allah can sağlığı versin. Vətən borcunu deyil mi sən? Yəni ən sevinci cənab oldu ki, bu bizim təşkilat nə terror təşkilatıdır, nə KDB yerləşir, nə də bizə deyib ki, bizə oxşamışıq, biraz fəal olun. Ətraflı O fəallık barəsində bir söhbət, bir söz Ətraflı deyəcək. yavaş-yavaş Onun təbliğ yolda dedi,
Fəal dedim elə məni kimi fəal olsun. Biraz rəhbərləşdik. Deyirsən, Yox, mən fəal. Kalın yurduna bu ictimai Amma biraz bu son vaxtlar işlərim Heç bir problem yok. İşi Əziyyət verməyək, bəs eləyən eləyən. İndi dostlar, mən bir məsələndə, çox mühüm bir məsələni sizin diqqətinizə çatdırmaq istəyirəm ki, biz çox deməli mühüm, çox vacib bir mərhələni yaşayırıq. Yəni vacib mərhələ nədən ibarətdir? İndi ölkədə parlament seçkiləri, növbədən kənar parlament seçkiləri gözlənilir. Yəqin ki, bu bir ay içərisində bu baş verəcək. Yəni bu baş verəcək, biz də o prosesə, həmin o məlum hadisəyə hazır olmalıyıq. Bunun üçün bizim seçdiyimiz, qəbul etdiyimiz insanlar olmalıdır. Həmin insanlar, yenə də burada əyləşən hər bir kəs öz namizədliyini verə bilər, kimisə namizədliyini verə bilər. Biz bəlkə bəzi şeyləri bilmirik, kimisə yaxşı tanımırıq. O insanları biz hazırlamalıyıq, ona bir yerdə işləməliyik, ona bildiklərimizi, necə deyirlər, o təcrübədən irəli gələn nə varsa hamısına ona yardımcı olmaq, kömək etməliyik ki, bu insan deməli parlamentdə bizi təmsil eləsin. Bunun üçün mən inandırım sizi ki, çox münbit şərait var. Yəni, mən bildiyim, mənim məlumatıma görə bu il parlament seçkiləri kifayət qədər yumuşaq formada keçiriləcək. Demokratik olaraq. Hə də, belə, tutaq ki, Jirinovski deyirdi ki, milli qüvvələrdən heç kim parlamentə düşə bilməz. Yəni, Jirinovski Putinin sözünü, iradəsini, fikrini bizə çatdırırdı. Bizimkilər də orada o lazımı onun əlaltıları bu işi çox məmnuniyyətlə yerinə yetirirlər. Yəni, vaxt vardı, siyahını Ramiz Beytev tuturdu. İstədiyi deputatdan pul alırdı, nə bilim, müəyyən işlər də görürdü. Sonuncu bizim parlament seçkilərində doğrudan da çox belə istəyirdi ki, hazır ki, hakimiyyət çox belə loyal bir parlament seçkisi keçirsin, Rusiyaya yenə ona imkan vermir. Yenə Rusiya, nə bilim, o təsir edən qüvvələr imkan vermədi ki, bizim ölkəmizdə bir normal parlament seçkiləri keçirilsin. Ancaq bugün biz Qarabağımızı işğaldan azad etmişiksə, Rusun ordusunu, o dırnaqarası sülh məramlısını axır əskərinə qədər ölkəmizdən çıxartmışıqsa, Azərbaycanın ərazi bütövlüyünü, suverenliyini təmin etmişiksə, demək ki, bilirsiniz, o bir mərhələyə bir addım, bir qapı, bir pəncərə. Deməli, bizim pəncərəmiz açıqdır. Biz bu açıq pəncərəyə hazır olmalıyıq. O pessimist fikirləri artıq kənaraq ki, onsuz da elə bildiklərini eləyəcəklər, nə bilim, filan işlər eləyəcəklər, elə deyil. Həyat mübarizədir. Mən sizi inandırım ki, biz əgər Kəlbəcərə Qayıdış İctimai Birliyi olaraq öz nüfuzumuzdan, insan arasında olan hörmətimizdən kifayət qədər o seçki prinsiplərindən düzgün istifadə edə bilsək, inandırım sizi ki, bizim nümayəndəmiz, bizim dəstəklədiyimiz insan millət vəkili seçiləcək, namizəd seçiləcək. Ona görə də mən sizdən xahiş edirəm, hər kəs öz fikrini diqqətlə söyləsin, öz necə deyərlər, təkliflərini versin. Biz burada müzakirələr aparaq. Ola bilər ki, bu tədbirimizdə qəti bir qərar qəbul edə bilmərik. Növbəti tədbirimizi çağıraraq, növbəti bir müzakirələr keçirərək. Həmin bu tədbiri növbətdə keçirərək eyni zamanda virtual Kəlbəcərə Qayıdış İctimai Birliyinin səhifəsində keçirə bilərik bu tədbiri, bu müzakirələri. Yəni, sondan onu demək istəyirəm ki, biz parlament seçkilərinə hazır olmalıyıq. Ona görə də mən sizin hər birinizə bərbaşdan uğurlar diləyirəm və arzu edirəm ki, Kəlbəcərə Qayıdış İctimai Birliyi hansısa bir namizədi burada dəstəkləyəcək və həmin namizəd də bizi parlamentdə
təmsil Təmsil edəcək. Diqqətinizə görə çox sağ olun, təşəkkür edirəm. Sözü verirəm birinci olaraq Ali Məclisin sədri çox hörmətli Elşən bəyə. Təşəkkür edirəm. Ölkədə baş verən hadisələr çox mürəkkəb bir prosesdən keçir. Ona görə də hələ onun demokratik keçəcəyini, ondan sonra o namizədlərin yenə də siyahı əsasında qurulacağını bilmirik. Çünki bugünkü rejim haqq və ədalət uğrunda, demokratiya uğrunda mübarizə aparan insanların əhvini yox, cinayətkarların, ondan sonra ailə münaqişə məsələsində cinayət törətmiş şəxslərin əhvindən məşğuldur ki, yenidən yeni bir proses başlasın. Təsəvvür edin ki, son əhvlə heç bir dənə demokratik bir cəmiyyətin düşərgənin insanı düşünür. Ki, adını çəkəsən ki, bu əhv komissiyasının böyün tərtib etdiyi, müraciət elədiyi, ölkə başçısının əhv siyasına imza atdığı təqdirə layiqdir. Çox təəssüflər olsun ki, mən yenə də o mübarizəmiz mübarizədir. Bu davam eləyəcək, amma bu parlament seçkilərindən də heç nə gözləmirəm. Çünki ilk elə avtoritar rejim özünün hakimiyyətinin möhkəmlətməyi uğrunda mübarizə var. Azərbaycanda demokratiyanın inkişafı da dünyada baş verən proseslərdən, yəni Ukrayna-Rusiya müharibəsindən asılı olacaq, Rusiyanın zəiflənməsindən, çökməsindən asılı olacaq. Bugün, məsəl üçün, Sülhməramlı adı altında hələ Azərbaycandan tam çıxarılmamış bir ordu var. Azərbaycanın tərkibində Rusiyanın nəzarət edəcək bir kompleksi var ki, 5-ci kolon deyilir ona. O 5-ci kolon hələ ara bir fəaliyyət göstərir. Yəni, onlar tam fəaliyyətdə deyildir. Ona görə də bütün bunlara baxmayaraq, dəyərli sədrimiz Yeriman bəy demişkən, biz hər şeyə hazır olmalıyıq. Heç bir mübarizədən çəkinməməliyik. Və qarşıdan gələn parlament seçkilərində də özümüzün ürəyimiz istədiyi elə bir namizədi müdafiə etməliyik ki, o namizəd axıracan bizimlə mübarizədə bircə olsun, davam eləsin və bizim səsimiz də inşallah ki, Kəlbəcərə qarşı ictimai birliyi olaraq bütün ümumilikdə işğal olunmuş ərazilərin azad olunmuş Qayış rayonları ilə birlikdə təşkil olunmuş uzaqlarda bizi parlamentdə təmsil edilsin və bizim bu günləri səsimizi birbaşa parlamentdə çıxarda bilsin. Təsəvvür edin ki, ölkədə 53 milyon sosial müdafiə fondu pul saxlayır, sonra da pulu necə sirirlər, yeyirlər, amma bir şəhid ailəsinin, nə olar ki, dünənləri məsəl üçün Ümumdünya Uşaqlar Günü idi. Şəhid ailələrinin övladlarına o 53 milyondan 500 manat hər bir şəhid ailəsinə versəydi pis olmazdı ki. Dövlətin nəyi gedər? Bugün Allah'a bir şükür olsun ki, milyonla Azərbaycan büdcəsi artıq 36 milyarda çatır. Təsəvvür edin, nə qədər milyardlarla pullar neft fondunda silinmə prosesinə gedir. Kiflənir. Adi Balaxanı yolunda gedirsiniz, fikir verir. Ağac əkir, yaşıllıq eləməkdən daşı tökürlər, turbasa deyirlər, bir tərəf türmə canına oxşuyur, yollar bərbad vəziyyətdə. Ümumiyyətlə, dünyada mədəniyyət yoldan başlayır. Yol mədəniyyət demək. Amma bizim bugün yol mədəniyyətsizlərin əlindədir. Ona görə də biz yenə deyirəm ki, bəli, mən də təsdiq edirəm ki, parlament seçkilərinə tam hazır olmalıyıq. Namizədlər arasında namizəd seçməliyik. Hələ ki, bu proses hələ baş verməyib. Ola bilsin ki, mənim düşüncəmə görə bu proseslər sentyabr-oktyabr aylarında baş verəcək. Mənim düşüncəmə görə. Ancaq bu hakimiyyət, bu hökumət, mən belə gözləyirəm ki, hər şey, ona da gelib hazırlaşmaq istəyir. Amma qəfləti qərarları elə verəcəkdir. Mən sentyabr-oktyabr aylarında seçkilər gözləyirəm və biz də buna hazır olmalıyıq, çalışmalıyıq ki, keçən dəfə göstərdiyimiz təsir dairəsini daha da genişləndirək. Bilirsiniz ki, keçən dəfə parçalanmışsaq da, amma ümumilikdə 11 mindən çox Kəlbəcərlimizin səsini almışdır ayrı-ayrılıqda. Amma bu özü bir təkan idi. Yenə də saxtakarlıqla öz bildiklərini elədilər, seçdilər namizədlər. Sadəcə olaraq biz
həmin o seçkilərə hazır olmalıyıq. Ürəyimiz istəyən, yəni sabah Azərbaycan parlamentində səsini qaldıra biləcək insanlar bizə lazımdır. Bizə orada o susan insanlar yox. Düymə ilə işləyən insanlar yox. Vaxtı lazım olanda kimisə göstərişi ilə danışan insanlar yox. Bizə elə insanlar lazımdır ki, Azərbaycan parlamentini, o mübarizliyini, əzmkarlığını, Azərbaycan xalqının necə ki o müharibənin başlandığı gündəki iradəsini, ifadəsini, birliyini göstərdi, həmin o formada parlament göstərməlidir. Parlamentdə fraksiyalar olar, parlamentdə fikir mübadiləsi, mübahisələr olar, amma parlamentdə manqurt kimi eyni düyməni basıb, eyni fikri söyləyən olmaz. Mən şəxsən bu fikirdəyim. Çox sağ olun, təşəkkür edirəm. Aydın.